Salam dostlar, necəsiniz? İnşallah yaxşısınız, biz də şükür yaxşıyıq. Səhər çörək pişirdim, əslində dünənləri çörək pişirmişdim. Pizza geldiyi üçün o çörək qalmışdı, xaldeyka qoymuşdum. Xamirini də yoğurub yenə qoymuşdum xaldeyka. Bir müddət sizi bu çörək mövzusu ilə deyəsən bezdirəcəm, amma öz belə praktikalarımı sizə də belə bir nəsə demək istəyirəm də, sizdən də bölüşmək istəyirəm. Saçlarıma fikir verməyin. Bayaq böyük üzümə əlcə həsdirirdim deyə saçlarımı nətəcə aldı, topalamışam. Nə isə çörəmi pişirdim, ikinci çörəyə də qoydum. Birini ataram marazinlikə, birini yeyilər, obrisi də yeyilər, bilməm ki, nətəri olar. Niyə çörələr tez pişirdim? Səhər dünən axşam idi orca. Axşam çağı yorulduğum halda. Axşam idi, baxdım ki, xəmirim orca qalxıb qazandan az qardaşdın. Qaçışdırdım, təzdən qoydum və tezdən durdurdum. Daşıbdı xaladeynikin içiyinə bir olub. Saxlamaq istəmədim xəmiri, həmən pişirdim çörəklərimi və içində bir balaca xəmir saxladım. Nəyə sözüm gəlir? Dünənləri xəmir qazanını yumadım. Kənarlarında o xəmirin artıqları belə qalmışdı. Bir balaca droj atdım, çox az droj atdım. Və yoğurdum, dediyim kimi çox-çox belə tez mayalandı. Bilirəm ki, o içindəki mayalı xəmir də ona köməkli yedik mi, nəsə. Bu günlərində problemi istəyirəm, bir balaca xəmiri saxladım və sıfır drojla həmən o mayalı xəmirin içinə xəmir yoğurub qoymaq istəyirəm ki, görüm, o belə ac xəmirə deyirlər, belə xəmiri saxlayırlar, sonra xəmirdən əvvəllər eləyirlər, drojsuz xəmir. Əslində, bu xeyirlidir. Burada da satılar elə çörəklər, məsələn, normal çörəklər 2 qat da baha olur, diyet çörək kimi, belə xeyirli çörək kimi sayılır. İndi baxacaq, bu xəmirin axırı necə olacaq, necə mayalanacaq. Olsa elə həmişə belə eləyəcəm, hər dəfə xəmir içində saxlayaram, belə təzə-təzə dayan. Görüm də necə olacaq. Nəyəsə, inşallah xəmirim zay olmaz, xəmiri yoğurum, yenə xaladeynikə qoyum sırazı. Çünki daca xaladeynikə belə çatdıra bilmirəm, çox tez mayalanır. Qoyacaq, necə bunu qoyma xaladeynikdə qalsa? Gün ortadan sonra axşam çağı yoğurum, ən yaxşısı budur. Yəni, seravına maya atmayacağıma görə, yəni bu xəmir nə qədər çox mayalansa, yəni bir ziyan olmaz, yəni. Dursun, xaladeynikdə. Yemək pişirəcəm, kartuşka soymuşam, kartuşka qızardım. Biraz da belə qoyun əti ilə mal əti. Bir küçüm qoyun ətim var idi, yağlı və mal əti də çox yağlıdır. Bilməm ki, yağlarından götürərəm, malınçından götürərəm, qoyununçından yox. Belə lülə kebab tərzi qoyacam, duxovqada pişsin. Ətimi çəkdim, yağlı da çəkdim, amma çox yağını atdım. Həddindən artıq yağlı idi, da dedim ya, bu hamısı yağa çalacaq. Ona görə yağın çoxsunu atdım, götürdüm. Pul biber atacağım, məcbur. Qara bibarım yoxdur. İşte o piyatdan çıxıb almamışam. Bu bir uzun müddətdə yanından çıxacaq hər dəfə getdikcə. Bir dənə də soğan və bir soğan dedi, yəni bir soğan, bir də ətdir, pişir, heç nə yoxdur. Yanıma su qoydum, böyük suya batırmaq lazım olacaq mənə. Qəşək, belə çırpa-çırpa bunu bir qəşək yoğurdum. Onu da deyim ki, bütün ailəmi dağıtmışdım. Şıqaflara sıçramışdı, bayaqdan onları siləyəm. Əslində, bunu belə kotlet kimi də eləyə bilərəm. Burası da belə, yəni belə uzun formada, yəni bu çöpsüz, heç durmur çöpün üstündə də. Sadəcə, bir az dəyişlik olsun deyə dedim, belə çöpə şey eləyim. Uşaqlar üçün də maraqlı olar. Tovqaya qoyacam, belə bu tavanın içində. Bu tava o qədər sevdim, o qədər sevdim. Kartoşka qızartmasını da sevmişdim, amma belə burada sevəcəyim heç ağlama gəlmirdi. Çünki çörəyimin altını da tovqanın içində qızardır. Bəli, heç pilətənin üstünə qoymağa ehtiyac olmur. Tavanın içində yerləşəcək qədər hazırladım. İkisini də çöpsüz elədim ki, bunun içində dar yerlərində qəşə yerləşsin deyə.
Bunları da eləyib, hazırlayıb, qoyacağım marazinlikə. Bəsdir bu qədəri. Tamam, ikinci port istəmirəmişirəm. Bura bir iki dənə də kartoşkadan doğradım. Burada yanında pişsin. Birazında burada yağda qızardacağım. Çox elədim. Hə. Tillərinə bax, dümdüz ol. Ayan amıdan birinci yer. Acıbdır. Düz otur ayan. Qıdağıya da bak istedim. Mən durcam ona onu eləyirdim. Onu saatsa, şey, uçuqdan tabi istedim. Zorşu geçirdim. Ha, elə mən açıq saat, soru saat belə elədim, niftus torunu belə durmuşdum. Lazım idi, bax. Mən bir səhriyə belə padvar açıb, belə durmuşum. Mən də onu belə padvar eləmiş elədim, belə durmuşum. Gelsen de gel ha. Ben arkana koydum bu da özüme. Burada qara görsən ha, ama oy. Telefonumdan həqiqətən bura çox qara, yanmış kimi görsən ama yox. Qətiyyə. Çox gözəl qızarıb. Parlıyorlar ki Koxna bu vəziyyətdə gedirəm içəriyə çay içəm. Əslində bu üçüncü çayın biraz danışmışam WhatsApp-la. Elə başım qarışıb. Bir də əslində duşdan da çıxdım, saçımı oklat eləmədim. Belə yığdım elə. Topalamışam. Güya qaz pilatəsi, vitişka bunları təmizləyəcəkdim yeməkdən sonra. Sonra hamı getdi, yığışdırdım, qabları yudum, gətirdim, lakımı qoydum, təzələdim. Bir dən yadıma düşüb, mən qazın üstünü təmizləmədim. Nəsə gözlədim, dedim, tam qurusun. Ondan sonra suna da yardım, çay dəmlədim, içdim. Sonra başladım paltar tüləməyə. Lakım əridi, bir şey dırnağımda yenə şey oldu, əzildi. Nəsə içim, biraz özümə gəlim. Durum, gedim. Bəlkə sizlə təmizləyərik. Yatək təmizləyərəm. Duxovqanda içinə bir belə əl gəzdirmək istəyirəm. Çünki böyünləri o yeməyi pişirdim. Üstünü örtmədim. Heç nə də üstünü örtülməmiş deyə. İstərsiniz yağda sırıyır. Bir də qoyun əti deyə iyisi çökür. Oranı da bir fıs-fıs deyərik. Təmizləyərəm. Buramı da yarası görsünüz. Təmiz gedib. Bu o günləri burnum üçün yazılan kremlə, maz demeyim, kremdir o. O kremlə də biraz vururam. Bilmirəm, o da biraz kömək eləyir. Nədirsə, nəsə bir iki üç gündür biraz daha da açıldığını hiss edirəm. Ya normal o gel getdikcə açır. Ya da o maz krem də kömək eləyir. Amma krem onda bir nəfər də yazmışdı ki, kömək eləsə deyərsən, məsəl üçün, əlində nəsə varmı, qaşınma nəsə. O da eləsin. Bir də adını soruşan da var idi. Nəsə yadımdan çıxdı, yorumlar bu dəqiqə. Yəni onu demək istəyirəm ki, bu mən neçə gündür sürtürəm, əksinə sürtürəm, biraz başlayır elə bir şey qaşınır. Sonra da onun yəni belə çəkilib, sorulub gedəndən sonra əksinə quruyur. Quruyur, bilmirəm. Yəni heç məncə elə kömək heç eləməyəcək vallahi. Yəni məsləhət görə bilməyəcəm. Elə belə normal krem kimi istifadə eləmək olar. Yəni mən indi almışam, istifadə eləyəcəm məcbur. Elə bəzən üzümün də hamısına sürtürəm. Yəni ziyanlı bir şey deyil də kremdir. Hə, ona görə amma almağa məncə dəyməz. Yəni ən azından kömək eləsəydi, 1-2 günə sürtürürəm, məsələn, keçib gedərdi. Ən azından sürtməyən vaxtımda yaranardı bir şey, amma yox. Əksinə sürtürəm, sürtəndən sonra daha da quruyur bura. Qabıq olur, qızartı olur. Belə, deyəsən, sinaplarını davam edəcəm. Amma buram çox solubdur. Onca çox heç öz gözümə də çarpmır. Öyrəşdi gözümüz nədirsə, elə məni bunsuz təsəvvür eləməyəsiniz. Xal kimi. Amma solubdur ən azından. Məncə qışı
təmiz gedəcək. Çünki qış vəbşi günəş dəyməyəcək, insan o bəli dərisi ağarır. Yəqin ki, bu da ağarar. Ürək təmiz olan da başqadır. Həqiqətən də bu dəqiqə mən sizə video çəkirdim. Çəkdim, söndürdüm. Bacım bir dənə video attı mənə TikTok'dan. Elə bir ki, canlı yayındaymışam, görübdür sanki. Həqiqətən də bu ləkə haqqında danışdım axı sizə indi. İndi bir video atıb baxdım, dedim sizdən də bölüşüm. İstəyən eləyər, bəlkə faydasını görmüş olar. Mən də yemiş alanda, qavın yemiş alanda ondan bəlkə istifadə eləyərəm, unutmasam. Bu yemişin dənələri olur, içində belə jelə kimi hamısında, yəni tərtəmiz təmizləyirik, atırıq. Həmin o hissəni, təmizlədiyimiz hissəni, dənəli, qabıqlı hamısını, harası bir yarı stakan su qatdı blenderda, bir yerdə ikisini süd halına salana kimi, süd kimi elədi, blenderdan keçdi və setqa ilə süzdü. İçinin o təmiz südlü suyu getdi, üstünün o zibilini atdı setqada qalanını. Onu bir bankaya doldurdu. Bir həftə boyunca, indi o biraz bu boyda suddur, misal üçün bir həftə. Ondan qabaq qavını da qoydu qabağına. Mən dedim, məşə deyəcək, ondan qabaq qavın yemək lazımdır sonra. Amma, hə yox, qavının, bu yemişin qabıqlarını sürtdü üzünə və ondan sonra diskə, vatna diskə, yəni masaj elədi bir müddət üzünü qabığına. Sənəm ağrıyır danışıram. Nəysə, üzünü belə masaj eləyir. Sonra da diskə pambığla belə pling kimi də yəqin ki, belə-belə üzünə yedirdir bir neçə dəfə etapla. Yarım saatdan bir-bir-iki dəfə, yəqin ki, bir-iki-üç dəfə mi təşrar edir, iki dəfə mi təşrar edir, video da orada qutardı, elə bir deyilir. Ki, bir yarım saatdan bir təşrarlanır, bir həftə boyunca bütün lazer yanığıdır, günəş yanığıdır, ləkədir. Bunların hamısını yəni, %100 əminliyi ilə dedi ki, gedir. Mən də sizin üçün dedim deyim, sizə də bir məlumat olsun. Hazırlamaq istəyən faydasını bəlkə görər. Dedim, içində qalmasın. Mən bilirəmsə, bir şey eşitmişəmsə, öyrənmişəmsə, mütləq sizə də deməliyəm, sizlə də bölüşməliyəm. Onu da sizinlə bölüşdüm. Düzdür, bu dəqiqə özüm hazırlamıram. Yəni, onu hazırlayıb, özüm üzərimdə edib, faydasını görüb sonra da sizə deyə bilərdim. Amma elə bir ziyanlı bir şey deyil. Yəni, hamı bu dəqiqə məndən çox yemiş yeyir. Bəlkə hamının evində var bu dəqiqə. Onun üçün deyim, kimin evində yemişi var, kəsib dənəsini atmamış, onu həll eləsin. Mən hayılıb özüm yemiş alıb hazırlayınca, siz bəlkə də üzrünüzün ləkələrindən qurtulmuş olasınız. Nəsə, gedim mən bir 5 dəqiqə dincəlim, çənəmin ağzı geçsin, sonra gedim konuya, kırxıram həmişə kameraya baxmaqdan, özümə baxıram. Videoda da, yəni mən də başqasına baxanda, əgər kameraya baxılmırsa, çoxumuz kırxıb, bir dən bəzən bax belə kameraya baxırıq. Onda da video baxan... Sanki o insan başqasına baxır, ona baxmır, ona danışmır, başqasına danışırmış kimi gəlir. Yəni, rahat olmur. Çox vaxt kameraya baxıram, çalışıram, amma bəzən kırxıram, dalıb gedirəm, özümə baxıram orada. Belə, nəsə gedək, istirahat edeyim, 5 dəqiqə özümə gəlim, sonra kuxunada görüşərik. Boşaltdım, çünki belə yuxarılardır. Təmizləyəcəm, sıramasın. Bir, iki dəqiqə istinsinlər. Çox istəyirəm, çünki dərman tökəndə çox həddindən artıq istinəndə yanır. Bu fabrikin üçün çox vitki işlədirəm, mən günah gətirmişdi Azərbaycandan. İndi sürəm onu istifadə edəyim biraz, həm işlənsin, qutar zəhlərimi geyinim. Amma bir dəqiqəlik əsas. Çox qısmasın, bunun kimi yanır, yapışır. Əsas dərmanı belə sürtəndə ən azından əlim dərəcə yoxsun. Əlcə geyinəndə, deyirəm, bəlkə təmizlədiyim yeri dadı mundar eləyirəm. Gəlimdə bir qərib olur, sulu,
əlcəkdən bir tərəfdən axır, su, çöpü. Nə bilim, daha da eləm ki, mundarıram. Əsas əlinə çox belə acışdırmasın deyə. İlkin əlcəkdən sonra davam edəyərik əlcəksiz. Buralar hər yer yağdı. Fıskırtma yaxşıdır bu, burası xoşuma gəlmiş, belə əyək tökmədi. Heç xoşuma gəlmiş. Hələ tez söndürdüm. Baxın, bu an istedən də belə ətinir, dərmanı da üstündə pişirir. Baxın, görsən burada yağı. Bayaq həm burada supun daşmışdı, elə belə silmişdi. Əsas elə buna yağı idi. Yanığı idi. Əlim köylüyür, deyəsən cırılıbdır əlcək ürək. Əlbəsi köylədi. Dünənləri burada nağlı ətində təmizləmişəm. Əsbələsi qoy. Dünən burada nağlamın qıraqlarının ətini təmizlədiyim üçün oralar həssaslı bu dəqiqə ona köylüyür. Əlcək tiz dəyişim. Yandım. Yandım. Əlcək geyinmirəm deyə normal qar. Əlcəklə işləyə bilmədiyim üçün elə obrisə əlcəklərdən də almıram. Bunu alıram ki, bu bir dəqiqə elə bərmə keçirdim, bir şey elədim, sonra siz çatdım və attım. Belə asan da olur. Onu da burada çadıb taxmaqdan buralarını xarab eləmişəm. Bunun əslində şurub yerləri var. Bunun üstünə şurub bağlanmalıdır. Belə bu, bərk durmalıdır. Amma mən bağlamıram. Çünki belə asandıra haqdım mən. Götürdüm, sürtdüm, yudum, bir də qoydum yerinə. Çəkə bilmirəm. Birini çəkəndə yadımdan çıxır. Axıdıram, şöpülərinə solu-solu yiyiram. İndi də dibli çöhrü sökürəm. Laf kökünlə. Çıxadıram tokda. Onda əslində nə təri? Mənə həm yumaq rahanda olur, həm də təhlükəsiz olur. Bilirəm ki, toku yoxdur. İstədiyim bir yerə əlimi də salayıb soxa bilirəm. Nə bilim axı, su da vura bilirəm. İndi bunun içini biraz yumaq təhlükəlidir. Bəzi yerlərinə sürtmüşəm dərmanı. İndi laf ki, sulu eləməyəcəm oranı. Axıdım suyunu, sonra içərisini biraz sıxıb sonra siləcəm. Dediyim kimi təhlükəlidir. Toxdan da çıxara bilərəm, əslində burada təmbəllikdən. Bu çox lazımsız bir şeydir. Qoydururuq, amma
Çox lazımsızdır. Çox, çox, çox retki vaxtlarda istifadə edirəm. Nəsə belə çox belə bir şeylər qızaranda, nə bilim axı, parı qalxanda, hə, vurursan tez çəkir aparır. Amma ki, beləncə, biri var məncə. Buranı qurladım. Hə, daha tez qurulum, burada su izləri qalanda çox pis qalır, görsənir. Məsəl üçün, bu olmasa, ya bir necə ki, kafeylər şıqafa sıçrayır, o dəqiqə silirik, təmizləyirik. Şu, bununla təmizləyir, çiçi, yumağı, istoriyadır. Dediyim kimi, yəni, iyi çəkməyədir. İyi çəkməkdə də yan demək olar. Buranı qurulmuram, buranı sürtmüşəm, hələ yumamışam. Deyirəm, bu bir etikləndi. Neyse, artık onu yiyeyim. Düşüm aşağı, aşağıları yiyeyim. Ben bir yukarıya çıkıp yendim. Elə bu şkafı böyle silirdim, dedim bir. Bunu da üstünə gəzdirim. Bir boş kəfə, bir boş kəfə. Sonra baxam ki, bayaqları əti çırpırdım, ey gəşək. Dedim, şkaflara sıçrayıbdı. Məncə, hara gedib patoloka kimi sıçrayıbdı. Hələ bir balaca hissəsi o plintusun düz arasına gedib. Gedib, inan, heç onu təmizləyə bilmədim. Buradan da belə bir çimdik orada görsəndir. Nəsə getməyib ki, şey onu həmən dəqiqə görsəydim, o qurumamış. Nə rəngi qalmazdı, nə də özü tez təmizlənərdi. Bilməmişəm, gelib yapışıb oran. Elə o yuxarıya çıxmışkən də şıqafların üstünü də təmizlədim. Sözüm onda. Baxın, buranı belə bol-bol suyu belə tökmüşəm, köpüyünü təmizləmişəm. Çünki normal bezlə silirsən, sıxılmışla. Geçək çıxmır köpük. Amma sulu öyləyəndə baxırsan ki, nə qədər? Dərman zamanında qalıbdır. Onun cürə sıxıb tam köp gedənə kimi, duru solana kimi elə sulu suluyu sinirəm, sonra şişəm. Boşub elə sonra tam quruluyuram. Dırnağına bak koyup, ne bileyim, axı manikür eləyib, sonra da beləncinə işlərə başlayan bir dənə mənə. Baxın, sulu eləyirəm, sıxıb silsəm inanırsınız ki, bu köplər buradan tökülməz, deyərəm bəlkə təmizlədim. Onu sulu sulu eləyirəm, görürsünüz, nətə köpü tökülür. Əslində, şirində dırnaqlarımı laqlamamışdan təmizləmək var idi, amma bir anlığına unutdum. Bəlkədə şu kamerada yandırmışlar. Bəlkədə heç nə görmüşsünüz, heç nə? Gözsə təmizlik göstərəm. Şəhəndə arasını açdım. Aralarını da işə təmizlədim. Belə. Tam da buraları yerləşdirmədən Aysel gəlir. Əslində, evə gələcələ. Makaron qaynat gəlirəm, deyir. Lülə kebabını yiyəm. Elə ağzını açıb deməyi ilə evə girməyə bir oldu. Dəlimdə şıqafları silirdim aşağıları. Qabağa qoyacaqdım.
Bunu da yumuşam. Tam bu qıraqlarda heç cürə qurulaya bilmədim. Nə qədər dəsmal saldım, gözlərim. Sən quruyur bu şey. Bir səhəri şəhəri bir kable var. Səhəri kimi də qurusun. Sonra yağı qoyacağım. Töçəcəm içine. Yağı töçüm ona. Mən tam yığışdırınca evə yavaş yavaş hamı gəldi. Və bilmədim ki, heç işlərimi necə gördüm, necə qutardım. Videonu sonlandıra da bilmədim. Bizdən də bu günlük bu qədər olsun. İnşallah sevərək və bəyənir izlədiyiniz bir vlog olar. Sağ olun, hələlik səhər görüşərik inşallah.